Bəli, yəni həqiqətən də sidik qaçırma şikayəti ümumiyyətcə çox yaygın bir şikayətdir. Və təəssüflər olsun ki, qadınlar bunu çoxu yaşayırlar, ancaq həkimə müraciət eləmirlər. Və müraciət elədikləri vaxt çox artıq ileri düzeyə, yəni çox aşırı sidik qaçırmaya gələndə müraciət etməyə başlayırlar. Ümumiyyətcə sidik qaçırmanın təbii ki, bəzən elə zənn edirlər ki, əməliyyatla hamısı əməliyyatla bərpa eləmək olur, problemi həll eləmək olur, amma bu belə deyil. Sidik qaçırmanın bir çox növü var. Ümumiyyətcə biz tibbdə sidik qaçırmanı 5 növə ayırırıq. Yəni tibbi klassifikasiyada 5 növə ayırırıq və bunun içərisində ən sıx rast gəlinəni stress inkontinans dediyimiz tibbi dilin stress inkontinans və urge inkontinansdır. Bunlar nədir mən də izah edəcəm. Ümumiyyətcə stress inkontinans daha çox gənc qadınlarda doğum yapan, daha çox travmatik doğum yapan, çox böyük ölçülü uşaq doğuran qadınlarda daha çox rastlayırıq və təbii ki, bir də buna genetik faktorlar rol oynayır. Nə kimi rol oynayır? Ümumiyyətcə, çanaq özü əzələdən, fasiyadan, bağlardan oluşan və orada yerləşən sidik hissəsini, bağırsaqlarının sarkmasını, yəni çölə doğru qabarmasını önləyən bir qoruyucu təbəqədən ibarətdir. Və bəzi qadınlarda bu irsi olaraq da, genetik olaraq da bu əzələ qatı deyim, bağ qatı deyim və ya fasiya qatı zəif olan qadınlarda onlarda bu sarkma, yəni deyək uşaqlıq yolunun və ya sallanması və ya sidik hissəsinin sallanması və ya sidik qaçırma oralara daha çox yaşanır. Və bu daha çox ümumiyyətcə biz xəstələrdə soranda, nəsildə soranda ananda olubmu, bacında olubmu və bunlarda həmişə aldığımız cavab bəli olub kimi olur. Çünki bu irsi faktorda bir rol oynayır. İlk öncə stress inkontinansdan danışaq, mövzunu çox yayılmadan. Stress inkontinans ümumiyyətcə bu daha çox gənc qadınların şikayətidir və onlar daha çox öksürdükdə, öskürdükdə, asqırdıqda, hər hansı bir ağırlıq qaldırdıqda və ya içəridən qəhqəhə çəkərək güldüyü zaman az da olsa sidik qaçırma olayıdır. Bu niyə baş verir? Bu zaman qarın içi basınç artır və qarın içi basınç artdığı zaman normal insanlarda sidik kisəsi ilə uretra dediyimiz yəni yol arasında bir bağ, yəni sfinkter olur. Və bu yolda gevşəmə olanda, bu sfinkterdə gevşəmə olanda istəmsiz olaraq artıq bu qarın içi basınç qalxdığında istəmsiz sidik qaçırmalar baş verir. Və təbii ki, bu sadəcə bunun müalicəsi əməliyyatdır. Yəni bu xəstələrdə biz hər hansı bir dərmanla müalicəsi yoxdur. Nə zaman başqa bir müalicə yöntəmi də var? İdman. Kegel egzersizləri deyirik. Nə zaman keçərdir kegel egzersizi? Əgər bu sidik qaçırma çox artıq dərəcdə deyilsə, yəni hər güləndə deyil, sadəcə hərdən bir güləndə və ya hərdən bir öskürəndə və hərdən bir çox ağırlıq qaldıranda bu sidik qaçırma az bir miqdarda olursa, o xəstələrə biz kegel egzersizini yapmaq önəririk. Kegel egzersizi nədir? Kegel egzersizi perinə kaslarını, yəni alt qisim kaslarını oturuq bir şəkildə geri çəkmək, tutaraq, daha sonra gevşətmək. Və bunu çanaq dibəzlərini yığıb boşaldır. Və bunu ümumiyyətcə qadınlar öz həyatlarında normal idman halına gətirməlidir. Və bununla qarşısını keçirə bilir. Bu, bəzi qisim qadınlarda olur. Və elə bir idman övdü ki, vaxt aparmır idman övdü. Vaxt aparmır. Yəni bunu, belə deyim də, gündə 3 və ya 4 dəfə, hər səfərində 20-25 dəfə eləsələr yetərlidir. Çünki bir egzersizin, bir idmanı bunu eləmənin vaxtı yarım dəqiqəni alır. Yəni 10 dəqiqə çək, 10 dəqiqə, 10 saniyə çək, 10 saniyə tut, 10 saniyə rahatla. Yəni bunu hər qadın gün boyunda, bütün gün boyunda 150 dəfə eləsə, yəni hər dəfə 30-30 eləsə, yəni bu qayət yaxşı effekt verəcəkdir. Və bunu 5 dəfə eləsə daha faydalı olur. Amma ola bilir ki, bəzi qadınlarda artıq bu İdrar sidik qaçırma, yəni sidik ifrazı çox olur və bunların həyat kalitəsini düşürür. Yəni düşünün, qadın sürəkli bezlə yaşamaq məcburiyyətində qalır və həm yoldaşı üçün, həm özü üçün, həm hər kəsdən utanır. Yəni bununla yaşamaq zorunda deyil. Təəssüf olsun ki, qadınlarımız çox bunu çəkmək zorunda hiss edər özlərini. Qətiyyən bununla yaşamasınlar. Yəni çox qısa bir əməliyyatla, yəni spinal anesteziya altında haradasa yarım saat və ya 40 dəqiqə. Bu qədər vaxt alacaq bir, qısa bir əməliyyatdır. Oraya sidik kisəsinin boynuna, sidiyaxarın boynuna incə bir 10-15 santimlik incə bir setka yerləşdirilir. Buna meş də deyirik, tibbi dil meşdir. Və burada məqsədimiz nədən ibarətdir? O, sallaq doxunu yuxarıya qaldırmaq, asmaq və eyni zamanda orada sərt dox oluşturmaq, fibroz dox oluşturmaq. Yəni, tibbi noru dilləndirsək, bozulmuş musluğu təmir eləməkdir. Yəni, bununla da qadınlar tamamilə diskomforttan qurtulurlar. Təbii ki, bəzən amma yaşlı qadınlarda da sidik qaçırma çox sıx
rast gəlinir. Amma onlardan daha çox rast gəldiyimiz stres inkontinans deyil. Onlarda necə olur? Məsələn, onlar deyirlər ki, həkim, mən tualetə getmək ehtiyacını duyuram. Ancaq lavaboya getmədən ya qapıda çatdıra bilmirəm. Çatdıra bilmirəm və ya direkt uyxudamı desək və ya uyxudamı yetişdə bilmirlər özlərini. Ya bunlarda bir urge inkontinans deyir. Artıq burada reseptorlarda baş verən pozğunluğa bağlıdır və bunlar hər hansı bir əməliyyatla düzəlmirlər. Onların ya daha çox uroloqların istifadə elədiyi botoks dediyimiz metoddan istifadə olunur bu xəstələrdə və ya bu xəstələrdə dərman preparat yöntəmi ilə həll olunur. Yəni həssaslığını aşağı salırıq. Bəli. Bəzən isə ola bilir ki, bəzi xəstələrdə hər iki tip var. Həm öskürdükdə, güldükdə idrar sidik açırlar. Eyni zamanda da bu dediyimiz, yəni tualetə yetişəmək kimi durumları vardır. Bu zaman hansını eləyəcəyik? Bu zaman əgər ki, stres öskürdükdəki, yəni stres inkontinans üstünü təşkil edirsə, bu zaman mütləq əməliyyat olunmalıdır. Yox, digər, yəni urge inkontinans, yəni tualetə yetişəmək durumu üstünü təşkil edirsə, bu zaman biz preparatlarla tədavi edəcəyik və ya botoksunu istifadə edəcəyik. Qeyd edeyim ki, ümumiyyətcə, bəzən ola bilir ki, xəstələrdə infeksiyalar da, yəni sistit dediyimiz durum da tez-tez bu sidik açılmalara səbəb ola bilir. Yəni ilk öncə onu qeyd eləmək istəyirəm ki, biz ilk öncə EKG eləməliyik. Yəni bilməliyik ki, bu xəstədə, hər hansı bir xəstə bizə şikayət edib sidik açılmayla, biz ilk öncə onda infeksiya var, yox, bunu bilməliyik. Bu, altın kuraldır. Çünki bəzən infeksiyalarda istəksiz şəkildə sidik açılmaya səbəb ola bilirlər. Digər səbəblər bəzən şəkərli diabet olan xəstələrdə və ya bel fıtığı, yırtığı olan xəstələrdə, sinirdə olan sinirsəl problemlərə bağlı olaraq da idrar qaçırmalar ola bilir. Yəni, bunların müalicəsi necə olmalıdır? Bunların müalicəsi ilk öncə primer, yəni birinci xəstəliklərin müalicə olunmasıdır. Bəzən ola bilər ki, xəstələrdə yəni artıq funksional heç bir problem yoxdur. Onlarda yəni psixolojik. Yəni, ahıl xəstələr, demans xəstələr, Alzheimer xəstələr, bu tür xəstələrdə də artıq sidik açılma təbii ki, o xəstəliklərə müalicəsi ilə yəni, həll olunmalıdır.